Doqqazın ağzında iki nəfər səni çağırır. Sən elə bilirdin ki, 10 min dollarımızın arxasına keçəcəksən. Bana bak, gəlin! Bu pulu qazanana kimi çıxmadığım stol başı qalmıyor. Görsələr ki, məndə 10 min pul var, əmlik quzular kimi cümazaqlar üstündə. Bu cəmdəyə aparım, qəbirə qoyum, mənim üstündə pul yoxdur. 10 min var məndə. Hüdayatın canını anlatacam, deyəcəksən qaynatam, deyil. Dədən qul. Yox, bunu düzəldib sizə qaytarmıram. İndi nə bilirsiz elə edin? Dediniz təndiri qalan, mən də qaladım. Halı qoyun. De, vot qoyun. Qardaşlar serialı. Sabah, saat 18:30-da. Baş sponsor Min Bərəkət Halal Nemət.